Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Masazırda Şok Marketin arxası təcili, şəxsi tikili, əşya olaraq satılan, əlmiyandı satılan bir həyət evi çəkib sizə təqdim edirik. 3 otaqlı, ev tam dolu, əşyalı satılır. Satış qiyməti 57 min manatdır. Kürsülüdür, belə qəşəng səliqəli geniş həyəti var və qeyd edim ki, isitmə sistemi kombidir. Evin bütün otaqlar döşəmə istipoldu, kondisionerinə qədər var və qalacaq. 3 otaq 57 min manat. Masazırda Şok Marketin arxasında 596 nömrəli, 596 nömrəli avtobusun dayanacağına yaxın bir məsafədə yerləşir. Evimizin bir yataq otağı, sanuzeli. Qiymətini bir daha qeyd edirəm. 57 min manatdır, 3 otaqlıdır, əşyalı olaraq satılır. Ev tam bütün otaqlar daxil döşəmə istipoldu. Şəxsi tikilidir. Belə deyək, ev ideal vəziyyətdədir. Sadəcə yaşayış olduğu üçün yüngül kosmetik təmirə ehtiyac ola bilər. Öz istəyinizə uyğun olaraq aboyları dəyişə bilərsiniz. Evimizin qonaq otağıdır. Görürsünüz tam dolu formada qonaq otağının baş tərəfində mətbəx hissəsidir. Mətbəxdə də elektronikalar qalacaq, bütün mebellər qalır. 57 min manatdır. Real alıcı olduqda evə baxandan sonra qiymətdə razılaşma olunacaq. Evlə bağlı daha ətraflı məlumat almaq istəsəniz, evə baxmaq istəsəniz aşağıda sağ tərəfdə bizim əlaqə nömrəsi var. Zəng edib məlumat alıb gəlib yerindəcə baxa bilərsiniz.